Hey Kendrim! Tahir! Hey Kendrim! Hemen geldin! Selam Bahri! Size kurban olalım! Hemen geldin! Ne sözlerim yoktu? Bak artık bir çocuğum yalvarırım ben sana babayı ben. Eteğinden namaz kılıp selam Bahri! Sana kurban olur! Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında müxtəlif problemlərlə bağlı vətəndaşlara etirazlarını bildiriblər. Onlardan Qarabağ qazisi Natiq Hüseyincanov və Mülki Əlil Talib Bağırov əllik təyinatlarının ləğv edildiyindən, bir digər xanım isə epilepsiya xəstəsi olan övladlarına görə müavinət ala bilmədiyindən şikayətçidir. Təfərrüatlar video reportajda. Malik Kərbətov bizim qarşımızda, biz əlillərin qarşısında. Şlokbom kimi qava dayanır. Dəmir polaqdan tükündük. Düzəlmiş bir şlokbom keçib qarşımıza. Heç bir müraciətlərim cavablandırılmır. Heç bir araşdırılmır. Bir dəfə mənə zəng oldu, çağırılmamışam mən nazirə. Elə yazdırırlar ki, yalanlar ərzə yazıb çağıracaq, çağırmayıblar. Gəlin, qəbul edin. Eləmirlər axı, qəbul istəmirəm, mənə artıq qəbul eləmirlər. Yüzlərlə müraciətim var mənə. Nə qədər yavaşlamışım, hazırlara qədər yavaşlamışım. Xahiş edirəm, məcbur. Xahiş edirəm, mənim qəbul edəcəm. Asayişə gəlib, bozuram. Oğruq eləyirəm, rüşvət alıram, korrupsiyaya bulaşmışam. Dərmana bağlı yaşayan adamlar. Gəlin, buyurun qəbul edin. Mən artıq ya hər şeydən bezmişəm. Mən ölüm. Yaxınlaşın təmin edin. Bir seçimim var mənim, o da ölmək. Buyurun. Ən ideal seçimdir bu. Yol verin, keçin. Artıq noyabr ayından bu yana əlillik dərəcəmi kəsiblər. Və hər dəfə müraciət eləyəndə də gülünc cavablar verirlər. Hər dəfə də deyirlər qəbul edəcək, qəbul etmirlər. Gedirik, çağırırlar, qapıda saxlayırlar, zəng eləyirsə o bunun üstünə yönəldir, bunun üstünə. Nəsə hava qaralır, çıxıb gəlirik. Hər dəfə də mindən çox insan yığılıb toplaşır. Əlliyin bərpa mərkəzi qarşısı. Bəli, bəli, bəli. Hər dəfə də süründürülməsi, sanki sistemli şəkildə süründürülməsi məruz qoyurlar biz vətəndaşları və bundan çox əziyyət çəkirik. Vallahi, billahi çox əziyyət çəkirik. Siz neçənci qrup əlisiniz? Əlillik dərəcəmiz yox ki, yenə o kvotaya görə o hər il əlillər üçün iş yeri ayrılır, orada işləyir. Nə əlilliyimizi vermirlər, əlilliyimizi də vermirlər. Yəni xəstə canlandı, gedib normal iş tapıb işləmək mümkün deyil. Yəni fikrim çatdı da sizə. Neçə ildir yəni bu o demək ki, biz işləyə bilmərik. Mən necə gedib 12 saat dükanda, restoranda işləyim? Necə işləyim? 12 saat vallahi işləyə bilmirəm. Ad yəni bir yaxşı yox, bronxial asma xəstəsi yəni. Adınız, soyadınız nədir? Bağırov Talib Tahiroğlu. Neçə müddət idi alırsınız pensiya? Yəni 5 il təyinat getmişdi sonuncu dəfə. Artıq noyabrdan kəsilər, sənədləri verdim, qəbul etmədi. Yox, ondan 5 ildən qabaq neçə müddət alırdınız? Ondan qabaq da yəni problemlər yaşanmışdı. Yəni şikayətin nəticəsində o Rafail Şəmiyevə qarşı cinayət işi açıldı və tutduğu vəzifəsindən azad edilsə də həbs olunmadı. Kim idi o dediyiniz adam? Şəxsi kim idi? Sumqayıt şəhəri bir sosial ekspert komissiyasının sədri keçmişdir. Yəni bu o vaxtda olmuşdu. Mən bunu həyata keçirmək üçün uzun müddət çalışdım. Çox əziyyət çəkdim ki, mən ona qarşı cinayət işi açdım. Yəni demirəm mən kiməm ki, saat sonra faktları toplayıb təqdim elədi, bax işlər hazır, ona cinayət işi açmışdı Sumqayıt şəhərində. Hətta bu bilirsiniz artıq dözülməz bir vəziyyət alıb. Mən gedib burada hostellərdə qalıram, gecələyirəm orada. Sumqayıt vətəndaşısınız? Bəli, yəni Bakı kütələrindəyim hal-hazırda, evim də yoxdur. İkinci qrup əlilərim, ailəliyəm, ailəmdən ayrı yaşayıram hal-hazırda. Müalicə asas ağrıyərimiz uzana bilər, xəstəliyimiz kəsilə bilər, həmkəsim edə bilər. Yəni mənim də hal-hazırda işlətdiyim dərmanın qiyməti 70-80 manatdır. Yəni mən onu da ala bilmirəm. Ali Şərbətov gələndə buradan körpü sanki şlaqman oldu. Bütün problemlərin qarşısında şlaqman kimi dayanıb bu adam. Bu adam yəni bütün müraciətlərimizin qarşısını alır. Dəfələrlə özündən də şikayət eləmişəm və mən düşünürəm ki, bu mənim düşüncəmdir. Araşdırılmasını tələb etmişəm. Yəni ərizə də yazmışam Sahil Babayevə ki, araşdırılsın ki, bu dövlət qəbuluna, yəni dövlət imtahan qəbul komissiyası necə xətaya yol veribsə, bu bura təyinat alıb. Hansı yolla təyinat alıb? Mənə bu çox maraq. Mən cənab prezidentdən də xahiş edirəm, cənab prezident. Bu araşdırılsın. Bu adam bura sektor müdürü kimi gah özünü təyin edir, qələmə verir. Gah deyir, mən buran qəbul şöbəsini müdürüyəm. Yəni bilinmir vəzifəsi nədir, icra nədir, yəni işi nədir. Bunu biz bilmək istəyirik, bunu da bilə bilmək. Köməklik edə bilibmi sizə, hansısa bir formada, hansısa bir işlə bağlı? Heç bir köməklik olunmuyor. Əksinə, mənim özümü ittiham edirlər hər dəfə şikayətlərimdə. Gedirsən dost xidmətində əlil vətəndaşlara qarşı hörmətsizlik edirlər. İş vaxtı əllərində telefon, sosial şəbəkələrdə gəzişəm də işçilər deyə, hamısı belə işin ağardıb baxır. Söz deyirsən, yəni cavab vermək istəmirlər. Yəni istəyirsiniz bir yerdə gedək, mən sizə bunu sübut deyirəm. Dost mərkəzlərində, əlliyin bərpa mərkəzlərində, burada, hər
girdiğinizi dediler. Şimdi çıkardım gedim orada Sahil Baba evi sağlıyorum. Dərəb nazir düş aşağı bir yine sohbet. Hal hazırda içeride bir nəfərin ürəyə gedib dilində bilmirlər. Ha qadın deyirsiniz. Hal hazırda hə. Yani bu düzelmez bir şeydir. Bir şey, düşünürsən ki bir yol deyin ne deyirəm. Bir yol deyin. Deyir yol deyə bilmirəm axı. Nə deyim bizi deyir burada. Deyirəm də sizi burada niye otuzurlar? Niye mi haqqı alırsın? Deyir bizi burada otuzurlar ki biz səni pitofka ilə göndərək. Ha deyirəm bəs mənim əlilliyim yoxdur axı. Pitofka da ala bilmirəm ki gedim müalicə alım. Əvvəl Naxçıvana göndərirlər azından. Gedib müalicə alım. Yani 10 deyim sizə 10 ildən çox rəsmi çək. Mən anadan gəlmə əlilləm. Rəsmi şey əlilliyim olsa da dəfələrlə ərzində 10 ildən də çox. Bizə də sən Naxçıvana göndərdin. Axırda da sağ olsun da göndərən kimi də əlilliyimi kəsdilər. Əlilliyimi kəsdilər. Neçə müddət kəsiblər? Keçən il səbəb nə göstər? İçində yanmışam. Başım basıb. Kəsiblərdən gəlmişəm. Gəliblər, keçmişəm canlı müalicə. Deyirlər ki, şey düzdür. Diaqnoz. Əlinin bərpa mərkəzində olmuşsunuz siz? Bəli. Neçə dəfə olmuşsunuz? Bir dəfə. Orada nə deyiblər bəs? Heç nə qeyd. Baxdılar, göstərdilər, dedilər gedin, mesaj gələcək. Deyirsən məndə, qazı deyirsən məndə, cinayət deyirsən məndə, başsız qadınam. İçində də epilepsiya uşağım var. Mənim karşıma büyük pul atılacaq. Ya mən büyük qana bulaşacağım. Açın qapını. Nə, neçə müddət kəsilir? 4 aydır kəsilir, qapını açın. Kartıma pul atılacaq büyük. Mənim kartıma büyük pul atılacaq. Balalarım açtı. Mənim balalarım açtı. Yol verin qapını bağlayın. Tamam, yapışta yapışta.